imtihanda şey oldu, fortile hafta oldu. Çünkü ben danış andaki məsələn indi klinişə ultrazvuk lazımdı aparmaq. Ekstra oral, intra oral məsələn bimanuel unzatım sözünü deyəndən sonra prüfür mənim yəni üzümə baxdı dedi ki, "Vau, super." Və elə bir o momentdən sonra məni dedi ki, "Vso, beşdandın." Yəni doğrudan belə bir his oldu ki, əvvəl o qədər də yəni baxırdılar ki, hə, bilmirlər, bilmirdilər. Amma imina belə sözlər danışandan sonra onlar yəni daha və arz gesprekdə məsələn anamnezada başlayırsınız. İş deyil indən pasiyentin və röntgen befundda siz uje apikal radio translüsens istifadə etməlisiniz. Daha Aufhellung Verschattung uje belə bir şey çoxdan var idi. Aufhellung Verschattung indi isə radio translüsens, radio opacitet belə bir şey var. Yəni bilmirəm təzədir ya da yox, amma belə begriflər daha da çox görünür, yəni eşidilir. Və əlbəttə ki, diaqnoz haqda danışmalısınız, terapi haqda və prüfer soruşa bilər ki, məsələn, by endodonti siz nə edə bilərsiniz? Məsələn, indi bir dəqiqə. Əsas başlayırsınız ki, klinişi ultrazuhunq da lazımdır etmək, ekstra orali, intra orali soruşa bilər, məsələn, perkusiyon nə deməkdir, palpasiyon, sensibilitet test nədir, kelta test, məsələn, necə etmək olur sensibilitet testi soruşa bilərlər. Məsələn, what a pellet wird mit Spray benetzt und wird an den betreffenden Zahn gehalten. Belə bir şey də soruşub cavab versəz daha yaxşı olar. Sonra və mütləq bilməlisiniz məsələn gesunde pulpa nə deməkdir, yəni hansı sensibilitet test pozitivdir, bu uca biliklərdir. Yəni reversible pulpitis nədir və onun məsələn reversible pulpitisini müalicə etmək lazımdır. Məsələn, caries entfernung, neue restauration və deyə bilərsiniz ki, nach rights entfernung erfolgt eine ausheilung. Sonra məsələn irreversible pulpitis və onun necə deyim əlamətləri və müalicəsi. Bunu da PDF fayllarda mütləq oxuyub bilməlisiniz. Bu necə deyim bazadır. Irreversible pulpiti sonra simptomatische parodontitis apicalis, asimptomatische parodontitis apicalis, Wurzelkanalbehandlung necə olunur, şpüllözüngen haqda məndən məsələn soruşmuşdular, hansı şpüllözüngləri tanıyırsınız və niyə onu istifadə edirsiniz. Və belə tablisada məsələn EDTA, NaOCl. Daha soruşmuşdular ki, EDTA siz necə onu yəni nədir? Etilen dioksit, tetraetilzoer belə bir şey yəni demək lazım idi. Bilmirəm. Sonra güldülər, amma yenə də bu sual da gəldi ki, EDTA vəbşə nədir? Yəni necə deyim, açılın bu apkürtüngü açılışını deyin. Hə, düzdüm. Və belə və parodontologiyada PA-da isə siz onun müalicəsini də deyə bilərsiniz ki, es gibt initial terapi, zweite Phase ist subgingivale Instrumentierung mit Küretten und dritte Phase ist unterstützende parodontitis Therapie. Prothetik da einfach festsitzende Lösung, herausnehmbare Lösung, Vor- und Nachteile. Elbette ki burada Zusammenfassung kimi oldu. Danke für eure Aufmerksamkeit. Yine de her bir temadan yani indi prosta kurz oldu Zusammenfassung kimi. Her bir temanı biraz açmak olar. Mesela Wurzelkanalbehandlung ayrıca parodontitis, abses hakta, perikaranitis hakta vesaire, protetische Sanierung hakta.
belə bir şey. Ən azından o isə çox da şey yanaşmırlar ki, ən azından həkimin özünlə danışıb, o isə səni həkimlə apara bilərsən. Əlbəttə ki, yəni, əlbəttə ki, prüferlə də asılıdır. Biraz bu, burada biraz şey var. Sonra deyərlər ki, Çinara doktor dedi ki, yazmayım, yazmadım. Əlbəttə ki, çalışmaq lazımdır ki, hər şey yazasız. Çünki mən 2021-ci ildə imtihan vermişdim de. Bəlkə indi daha da çətinləşdiriblər. Belə şeylərə də baxırlar. Ona görə ideal olaraq çox yaxşı hazır olmaq lazımdır ki, birinci dəfə keçib vəsə olca, rahat olarsan ki, vəsə keçmisən. Amma hər şey ola bilər. Ona görə onu çatdırmasaz problem deyil. Demin ki, vəsə olca, arz keçbirikdə özünüzü pis hiss eləmin ki, vəsə keçmədim falan. Daha da nabarot siz aktiv olmalısınız ki, prüfürlər dokumentasiyonu gözünü bağlasın ki, dokumentasiyonda sizdə məsələn terapi yazın. Hə, bəli, yəni spesial anamnezi, yəni именно что xəstənin hekayətlərdir. Dişlə bağlı problemlər orada qeyd olunur ki, əsas yəni ümumi anamnez deyil, bu sırf diş həkimliyinə bağlı olan anamnez yığılır orada. Onu sizdə vaxt olmaz, yəni onu patoloji əsas məsələ. Hə, əsas siz yaza bilərsiniz ki, görürsünüz ki, vaxtı var, hə, ideal, onda siz kifə hölündə, məsələn, zind gut belüftet, ya da ferşatet və kifə gelenke zind altes entsprechend, ya da məsələn, abgeflacht, onu siz qeyd edə bilərsiniz ki, ümumi də məsələn, OPG-də siz baxdınız, qeyd etdiniz. Bu da məsələn, vacib bir punkt ola bilər. Amma yenə də vaxt olsa. Çünki OPG-də ümumi, məsələn, kifə gelenke Hətta belə deyim ki, o həmin o OPG befundu apro imtahanı şrifli təlimən demək olar ki, oxşar bir tərəfləri var. Orada mən ora yanaşacağam ki, yəni əslində belə çox da çətin hesab eləməyin. Yəni standart bir neçə cümlələrdir ki, OPG-də nə görə bilərik ki, qeyradı? Yəni 5 dənə, 6 dənə bir patologiya görə bilərik. Onlarda sadə bir cümlələrlə yazırıq. Belə bir çətin bir şey yoxdur. Yəni, xəstənin şikayətləri əsasında biz, məsələn, anamnezdən nə çıxardırıqsa onu yazırıq da. O xəstə də deyə bilməz ki, çənəmin üstə bir hissəsində qırıq var və yaxud da qırıq. Xəstə ümumi ağrılarla müraciət eləyir, spesial anamnezdə, ya da ki, nə vaxtdan bəri ağrıyır, necə ağrıyır, ağrının xarakterini bildirə bilər. Biz onu ifadə eləyirik, yəni. Anamnezlə diaqnozu soruşur. Mən elə gəlir ki, ayrı-ayrı yazılır. Yəni, bu anamnez başqa bir şeydir. Diaqnoz anamnezdən sonra yazılan bir şeydir. O ayrı-ayrı yazılır. Eyni vaxtda, eyni cür yazılmır, yəni. Onu deyim ki, siz avtomatik uca öyrənəcəksiniz. Məsələn, tema götürürsünüz, parodontitis. O haqda oxuyursunuz. Çox yaxşı kitabdır. Dizi. Can Medizin Şifah Angiştildi kitab var. Orada məsələn parodontitis haqda tema var. Onu oxuyub, orada uca automatik, əgər siz uca başlayacaqsınız Aufklärung eləmək, onun içində məsələn siz həm də arts pasiyentin haqda da yəni Aufklärunglar oxuya bilərsiniz. Sonra arts geçbrekdə məsələn terapi plan olur. Yəni o fachbegrifler mən vabşi heç əzbər etməmişdim. Heç bir yəni fazada. Automatik gəlir. Ona görə oxumaq lazım. O, heç alınmır onu. Çox lambalikdir. Onu ancaq oxuyub kitabdan, məsələn, ya da bir artikl oxuyursunuz, yəni statiyalar oxuyursunuz. Oxuyandan sonra sırazı ucaq görürsünüz ki, bir-iki həftə oxuyandan sonra görəcəksiniz ki, ucaq vəsə yadda saxlayırsınız sözləri. Ona görə o problem deyil. Əvvəlcə, hə, əlbəttə ki, çətin gəlir, amma sonra avtomatikdir. Bayanda da o var idi. Məsələn, differensial diaqnozu eləyə bilərsən. O da baxır faldan asılıdır ki, sən xəstə hansı şikayətinə gəlir və sən onu hansı xəstəliklə differensiasiya eləməlisən. Ola bilər, yəni, düşə də bilər. Pulpitis, periodontitis, apikal differensiasiya eləyə bilərsən. Mən də elə başdan o demək istəyirəm ki, yəni bugün mən uşaqlar sizi çox yormaq istəmirəm dərin mövzularla. Çalışacağam hər şeyə biraz yığcam məlumat verim ki, sizə də biraz maraqlı olsun və çox yorulmayasınız. Yəni
Baxış bırak, Tufun, indi biraz içinde görürsünüz, detallı, xırda bir şeyler var. Aslında, yani yenə dediğim kimi, Almanya'da bir, ümumiyyətcə bizim bu sahədə bir uğur kazanmaq üçün bəzi şeylərdə protokolu bilmək mütləq şərtdir. Yani protokolu bilmədikdə, təbii ki, hər zaman çətinlik olur. Bayaq Çinarə doktor dediği kimi, indi bizə röntgen befund, OPG befund yazanda da düşünmüyün ki, bu çox belə qaranlıq bir şeylərdir. Aslında, hər bir mövzunun standart bir strukturu var ki, biz OPG befundu necə yazacaq, digərini necə yazacaq. Ona görə, yani belə beyninizdə çox belə qorxu bir şeylər yaratmayın. FSB-ni verəndən sonra bilirsiniz ki, yani 2 illik işləmə izni alırıq. Bu 2 illik işləmə izni müddətində də aprobasyon imtihanına hazırlaşmalıyıq ki, aprobasyon imtihanını alaq və müddətsiz Almanya'da bərabər hüquqlu həkim kimi fəaliyyət göstərək. Həmin bu 2 il müddətində də təbii ki, bizim hazırlaşacağımız aprobasyon imtihanı 3 hissədən ibarətdir. Yəni, məlumatınız olar yəqin ki. İndi mən bu da açığı bilmirəm nə qədər həkimlərimiz hazırda işləyir, nə qədər təcrübəsi var. Amma ümid edirəm ki, yəni hər kəs müəyyən qədər artıq işə başlayıbdı. Və deyir ki, sertifikatın üstündə bu şriflik tayırda da ki, ilk öncə şriflik tayırdan məlumat versək, bu bizim əsasən mən öz landım üzərindən götürürəm ki, bizdə struktur necədir şriflik tayir üçün və demək olar digər landlarda da bu bir aşağı, bir yuxarı, yəni eynidir. Çox bəzi fərqlər təbii ki olar. Məlumatımız o qədər də 16 land üzərində yoxdur. Amma ümumi mən analiz eləmişəm ki, ümumi landlar üzərində şriflik tayir oxşar gedir və bizdə bu 45 dəqiqə bizə vaxt verirlər şriflik tayir üçün. Yazıb bitirməliyik biz briefimizi. Burada bizdən əsasən uzun cümlələr tələb eləmirlər. Cümlələrimiz nə də çox lakonik olmalıdır və müəyyən qədər bəlli olmalı ki, bizim yazımızda oxuya bilsinlər. Bu tələb elədikləri bu 3 dənə əsas şərtdir ki, biz bu 45 dəqiqə bitirməliyik. Cümlələrimiz aydın olmalıdır, oxuna bilən olmalıdır. İkinci mənim sizə buradan ekranda açmaq istədiyim, baxım görüm aça biləcəm mi? İkinci bizə buradan bizə yəni imtihan üçün bir dənə OPG verirlər. Yəni OPG də adicə kserkopiya olunmuş, bizim landda kserkopiya olunmuş kağız üzərindən verirlər OPG-ni və bu OPG üzərindən məsələn belə bir OPG verirlər. Bunu da aça bilmədim. İndi açacağım. Bir də adi bir OPG verirlər bizə. Ondan sonra bizə digər verdikləri imtihan üçün yuxarı aşağı sənənin gips modelini verirlər. Daha sonra bizə PAB fund verirlər. Bu PAB fundu yeni bu PAB fundu əvvəl başqa strukturdaydı və bu PAB fund dediyimiz yəni diş əti ciblərinin dərinlikləri idi. Burada yazılmıyor təbii ki. Bunun yerləri var ki, ən azından iki nöqtədə diş əti cibli dərinlikləri, sonra mərkəzi yerdə dişlərin hərəkətliyi hansı dərəcədə hərəkətlidir dişlər, yəni laxlama dərəcəsini və bizə bir də bu aşağı hissədə, bu FB yazılan hissədə furkasyon befal dediyimiz, onlar da qrada bölünür, 3 qrada bölünür ki, 3 dərəcəyə bölünür. Dişlərin diş kökü hissəsində, 2 köklü dişlərin boy hissəsində bu nə dərəcədə furkasyon befalımız var bizim. İndi bu furkasyon befalın açığı Azərbaycanca bilmirəm mənası necə gedir. Amma yəni bu furkasyon befal dişin bifurkasiya sahəsində sümük itkisinin nə dərəcədədir və bizim o Narben zont dediyimiz zontla zontlama zamanı bu iki kök arasındakı sümük itkisinin nə qədər olduğunu biz qratlarla birinci, ikinci, üçüncü dərəcəli qratlarla ölçürük. Və bunları həmin o FB yerində birinci dərəcəli, ikinci dərəcəli, üçüncü dərəcəli şəkildə əgər varsa PAB fundumuzda hazır şəkildə biz bunu doldurulmuş şəkildə alırıq. Bu da bizim üçüncü bizim aldığımız imtihan üçün aldığımız kağızdır ki, dediyim kimi imtihanın strukturu OPG fund, PAB fund və gips modeli kağızı, heç gips modelin özü də deyil, kağız üzərində gips model ayrı-ayrılıqda yuxarı aşağı sənə və bir dişləm şəklində bizə verirlər.
Və bizim landda bu şəkildə strukturdur. Təbii ki, bunu indi bəzi landlarda bunlara əlavələr var, onları da deyəcəm. Və bundan sonra bizə, bircə saniyə mən ekranımı bir də açım. Bunlardan əlavə aprobasyon imtihanında bizə yəni listlər verirlər ki, artıq o listlərdə biz bizdən tələb olunan məsələləri yazmalıyıq. O hansı belə bir kağız list verirlər ki, başlıqlarını özləri yazmış olurlar. Yəni bizə dediyim kimi OPG befund verildiyi üçün burada rentgenoloji befund yazılır ki, biz burada artıq gördüyümüz OPG-ni beşraybund eləməliyik. Yəni məsələn bir OPG üzərində nə görəcəksə onları biz artıq burada yazmalıyıq. Həmin bu OPG befund bayaq Çinari doktor dediyi kimi, yəni biz OPG-də gördüyümüz qısa bir şeylər deyim sizə, o detallarını istəmirəm, detallarında boğulaq. Yəni patologiyalar ilk öncə bizə OPG befundu yazarkən bizə patologiyalar önəmlidir ki, biz bir OPG-də nə patologiyalar görürük. Əgər indi sürətli yaza biliriksə, təbii ki, normal bir struktur da yaza bilərik ki, məsələn, kife hölyəni yaxşı görürük, yəni dotlistik bardır və yaxud da ki, bayda mandibular kanal zint dotlistik bağ, bunları yaza bilərik. Və yaxud da ki, maksilar sümük normaldır. Yəni bu normal şeyləri o qədər də önəmli deyil. Bizim əsas yazacağımız burada struktur patologiyalardır. Apikale aufhellung görə bilərik, Würzer res görə bilərik ki, yəni apikale aufhellung imzinne von apikale lesion yetərlidir. Yəni bir diş kökündə iltihabi bir proses görürüksə də ona biz kista falan diaqnozu qoymuruq. Amma apikale aufhellung olaraq, yəni bir apikal lesion adından yaza bilərik ki, andenzene tutaq ki, nə bilim 13-cü, 14-cü dişdə və yaxud da ki 17-ci dişdə apikale aufhellung imzinne von apikale lesion. O da kronale radioopacitet. Ya və yaxud da kronale aufhellung. Yəni okey. Mən strukturu göstərmək istəyirəm ilk öncə. Sonra məlumat verəcəm ki, yəni bizə verilən 2-3 dənə listi və o listlərdə bizdən istənilən nələrdir. Və hazır doldurulmuş OPG befund. Bir saniyə. OPG befunddan sonra bizə nə idi bu birinci? Rentgenoloji befund, parodontal befund. Bəli. İndi mən bunu bir də açım. Ha, yəni bu hissədə həmin o befundumuzu yazırıq. Standart gördüyümüz befundları. Onu mən sizinlə paylaşacağım ki, standart nələri yaza bilərik OPG-də gördüyümüz. İkinci hissə bizim landda PA befund verdikləri üçün bizə hazır doldurulmuş diş əti cibi dərinliyi verildiyi üçün varsa furkasyon befal dediyim furkasyon befal yazılıbsa o və bir də ki bizim AIT, yəni antiinfektoze terapi dediyimiz yeni PA parodontis behandlunqda aparılan antiinfektoze terapi varsa onu işarələyirlər ki, yəni bu xəstəyə parodontitis behandlunq aparılacaq. Və biz burada PA befundda bizim latda çox asandır. Yəni maksimum dişin hansı dişlərdə diş əti cibi dərinliyi var, onu yazırıq və harda furkasyon befal və yaxud da ki laxlayan dişlər varsa da Locker's grad neçədirsə də onları qeyd edirik. Çox sadə. Yəni dişin nömrəsini gördük ki, məsələn 14-cü dişdə, 27-ci dişdə, nə bilim, 34-cü dişdə bizim üçün hansı bir PA üçün lazım olan diş əti cibi var və yaxud da ki furkasyon befal var və yaxud da ki Locker's grad var, onları burada qeyd edirik. Onda standart yenə cümlələr var. Biz burada indi sual yarana bilər ki, bəs məsələn ağızda 28 diş var, tutaq ki 20 dənə dişdə diş əti cibi 4 millidən yuxarıdır. Biz onda necə qeyd eləyəcəyik? Və yaxud da ki, bütün zaten PA befundda diş əti ciblərini qeyd eləməlidir. Biz o zaman diş əti cibinin minimum dərinliyi, məsələn, ən sadə tutaq ki, 2 millidən başlayıbdır. Hansısa bir dişlərdə 2 milli standart ciblər var. Bəzi dişlərdə 4 milli, bəzi dişlərdə 6 milli var. O zaman biz ortaqlama bir diş əti cibini yazacaq ki, yəni diş əti cibimiz Zondierung Esligen Zondierung Tiefe tutaq ki 2 mm zwischen 2 bis
6 mm. Yəni 2 mm ilə 6 mm arasında diş əti cibləri aşkarlanır. Şərt deyil ki, hər dişin nömrəsini qeyd eləyəsiniz. Minimal və maksimal diş əti cibini qeyd eləmək yetərli olur PA befundda. Furkasyon befal dediğim kimi zaten 10 tane dişe furkasyon befal yazmayacaklar. 3-4 tane dişe furkasyon befal yazırlar. Dişin nömrəsini görüb orada yazırsan ki furkasyon befal hansı dişlerde var. Veyahut da ki Locken's grad yine dediğim kimi imtihan için 3 tane 4 tane dişe furkasyon grad 1, 2, 3 birinci, ikinci, üçüncü dereceli dişlerin laxlamasını qeyd edə bilərlər ki biz de burada PA befundda onu əlavə edirik. Bu kadar. Yani rötgenologik befund, PA befund gördüyümüz şeyleri süratli şekilde yazmaktan ibarətdir ki biz şriftlik pür funksiyon için bu hissəyə bir maksimum 10 dəqiqə vaxt ayırmalıyıq. 10, 12, 13 dəqiqə. Yani bu kadar. Düşünürsünüz? Yani dərin-dərin düşünməyə də ehtiyac yoxdur. Avtomatik şekilde biz 13 dəqiqəyə, 12 dəqiqəyə bu iki befundu bitirməliyik. Bundan sonra bizə ve ondan sonra bizim OPG befund, paradontoloji befundu yazandan sonra bize for behandling diye bir başlık yazırlar. Yani ve bu for behandling hissede bizim artık bu müalice planımız yazılacak, ağız boşluğunun hazırlanması ve ondan sonra for behandlingdan sonra protetik möglik kayıt, iki tane bize protetik möglik kayıt verirler ki, yani biz ağız boşluğunda for behandling dediği behandlingimiz neden ibaret o onu açıklayacağım. Ümumi bunu diyeyim ki, yani for behandling ve ondan sonra protetik ağız boşluğunun protetik hazırlanması. Yani protetik möglik kayıt, protezler ne hazırlayabiliriz ve iki tane biz her sene için iki tane möglik kayıt yazmalıyız. Yani her sene için bir defa çıxan protez, bir defa çıxmayan protez veya da ki her seneye çıxan iki defa çıxan protez yazmalıyız. Protetik biz müalicəmizi aparmalıyıq. Və ona görə də burada başlıq olaraq for behandlingdan sonra protetik möglik kayıt 1, ondan sonra da ikinci listədə protetik möglik kayıt 2 gəlir. Bitti yəni. Strukturumuz bu qədərdir. İndi bizim burada maraqlandıran məsələ budur ki, bax bu ümumi struktur, hansı ki bizim imtihanda düşür, bu struktur bizi bir mövzunu oxumağa məcbur eləyir ki, biz bu mövzunu bilməsək, yəni bu şriftlik hissəni də yaza bilməyəcəyik. Yəni bu almanlarda deyilən bu sinoptik behandlung konsept deyilən bir konsept var ki, bu yəni bir hər dünyanın hər yerində zaten bu o standartdadır. Bir ağzın protetik ağız boşluğunun yəni hər hansı bir diş qüsurundan gəlmiş xəstə, müəyyən dişlərini itirmiş xəstə bizdən son olaraq yəni dişlərini bərpa edərək getmək istəyir. Və bir ağız boşluğunu biz bərpa eləmək, rehabilitasiyanı aparmaq üçün təbii ki, biz müəyyən bir behandlung konseptimiz əlimizdə olmalıdır. Bir saniyə. Bu behandlung konsept nədən ibarətdir? Yəni, bunu biz standarta yerləşdirə bilsək, o zaman bizə daha rahat olacaq. Behandlung konseptimiz ilk olaraq, yəni dediyim kimi, behandlung konseptinin açılışı bundan ibarətdir ki, xəstənin ağız boşluğunun protetik rehabilitasiyası və bunun yanında əgər xəstəyə digər müalicələrdə ehtiyac varsa, onların paralel aparılması. Təbii ki, ağız boşluğunun protetik rehabilitasiyası ondan öncəki müalicələri daha öncə tələb edir. Yəni, bir ağız boşluğunda xəstədə diş ağrısı, kariyes və yaxud da ki, çürük dişlərinin əlavə, diş kökü ətrafında iltihab, endodontik behandlungu yaxşı aparılmamış bir diş varsa, biz təbii ki, ilk öncə bu prosesləri, bu patologiyaları aradan qaldırıb, ağzı tam sanasiya eləyib, ondan sonra protetik versorgung eləyə bilərik. Ona görə də, bax, bu almanlar həmin o sistemi, indi mən sizə bir dənə də ekran açmaq istəyirəm. İndi mən bunu... Həmin onların bu behandlung, sinoptik behandlung konsepti, yəni gördüyünüz sistemin yəni ardıcıllıqdan ibarətdir. Yəni bir həkim dünyanın hər yerin harasında olur olsun bu ardıcıllığı bilməlidir ki, xəstəni ən sonunda protetik möglikatla təmin edib yola salsın. Yəni bu bizim ilk öncə sistem şə faza ilə başlayır, sonra higiyena fazası gəlir, preprotetik faza for behandlung 1, sonra o, həmin fazanın reevaluasiyonu gedir, sonra preprotetik faza 2, sonra həmin
fazanın veya ümumi reabilitasyon gedir. Sonra protetşe faza gedir. Plastişe şirurgi bu heç bizim imtihanda o kadar da lazım olmur. Ve en sonunda naxorgi. Yani bu sistem nədir? Ve indi bunu bir kısa açacağım ben size. Dediğim gibi bunu geniş açsam yani bu gerek 3 saat oturaq. Sistem şefaza eğer hasta biz ilk önce hastanı hansı anamnezle alırıq da yani bir hasta bize şikayetle gelir ve o şikayetinde bize spesial anamnez, ümumi anamnez topluyoruz. Bu sistem şefaza bizde esasen allgemein anamnez için çok vacib olan bir faktordur. Yani bir hasta allgemein anamnezle gelipse de biz bu sistem şefazanı aparmalıyıq. Çünkü ümumi sistemik xəstəlikləri olan bir xəstə, alın xəstə gəlir ki, blood ferdinə qəbul edir, asetin salsizoya qəbul edir. Təbii ki, asetin qəbul edirsə, yəni bizim diş çəkimində eləcə ciddi bir faktorumuz yoxdur. Amma digər qandırıcı dərmanlar qəbul edə bilər ki, biz markumar qəbul edir və yaxud da ki, digər qandırıcı dərmanlar qəbul edir ki, biz o zaman bu xəstədə nə qədər diş çəkimi üçün müalicəmizi necə aparmalıyıq və xəstəyə dərmanın dayandırılması nə zaman önəmlidir? Neçə gün xəstənin dərmanı dayandırmalıdır ki, biz diş çəkimini aparaq və ondan sonra həmin bu qandırıcını yenidən qəbul eləsin. Yəni, bax, bu sistemik faza bizim üçün onun üçün önəmlidir ki, biz xəstənin ümumi anamnezində, o da ümumi standart bizim üçün diş həkimliyində bir 6-7 növ xəstəlik ola bilər ki, o xəstəliklərə diqqət eləməli ki, xəstə hansı sistemik xəstəliklə gəlibdir və biz onu şriftlik tarihdə qısa necə yaza bilərik. Bu higiyena fazası və bu sistem faza və bir də bəzən xəstə ümumi imtihanda o çox az hallarda o cür rast gəlinir, ağrılı şəkildə gələ bilər. İmtihan üçün əgər ağrılı gəlibsə, yəni hər nə olur olsun Almaniyada ağrı ilə gələn xəstədə belə qısa biz qısa anamnez toplamalıyıq. Bizə həyatı üçün vacib olan anamnezləri toplamalıyıq. Ondan sonra əgər xəstə ağrı ilə gəlibsə, ilk öncə ağrı müalicəsi, Schmerzbehandlung deyilən ağrı müalicəsini aparmalıyıq və ondan sonra digər fazaları biz ardıcılıqla apara bilərik. Higiyena fazası bu xəstədə yəni Vorbehandlungdan öncə aparılan fazadır. Bu bizim üçün PA befundda önəmli olur. Əgər biz bir xəstədə ümumi indi bu diş PA behandlungda diş ətidir bir dərinliyi və digər laqlayan dişlərlə gəlibsə xəstə, biz ilk öncə hansı ki PA behandlungumuzun başlanğıcıdır higiyena fazası. Yəni bu higiyena fazada da biz artıq xəstə ilə ilk öncə hətta diş çəkimindən öncə higiyena fazada xəstə ilə ümumi bir danışıq aparırıq. Gespräch deyirlər ona ki, ATG anti-infektöze terapi geçbrecht və yaxud da ki, yəni anti-infektöze terapi geçbrecht aparırıq ki, bu xəstəyə biz mundhigiene unterweisung, mundhigiene motivasyon, yəni ağız boşluğunun ümumi sanasiyası və oran nə qulluq olunmalıdır, xəstə ağız boşluğuna necə qulluq eləməlidir, qısa higiyena fazada onu izah edirik. Daha sonra biz higiyena fazada xəstədə ümumi PMPR dediyimiz professional mekanische plak entfernung və yaxud da ki, reduksiyon dediyimiz, yəni diş ərklərini, diş onun da əvvəl çanşan entfernung yazırdılar. İndi yeni PA behandlungunda onu PMPR yazaraq ümumiləşdiriblər ki, yəni bu plakların, ərklərin və diş daşlarının kənarlaşdırılmasıdır ki, bu higiyena fazada aparılır. Və ondan sonra və bu higiyena fazada bəzən xəstədə məsələn çürük dişlə gəlib diş boşluğu varsa və yaxud da ki şmerz behandlung aparılıbsa o həmin dişlərin məsələn müvəqqəti dişlərin üzərinin bağlanması və yaxud da ki diş qapağının kənarı itidirsə iti kənarın hamarlaşdırılması çox vacib vəziyyətdədirsə də hətta körpü və ya qapaqların çıxarılması bu higiyena fazada aparıla bilər. Bu Vorbehandlung fazası, yəni bax bu preprotetşe Vorbehandlung 1, preprotetşe Vorbehandlung 2, bu iki faza yəni ağız boşluğunun ümumi hazırlanmasıdır ki, bundan sonra bizim protetik versorgungumuz gələcək. İki faza bir-birindən fərqləndirən sadəcə ardıcıllıqdır ki, faza 1-də hansı ardıcıllıqları eləyirik, faza 2-də hansı ardıcıllıqları eləyirik. Preprotetşe Vorbehandlung faza 1-də biz həm PA behandlungun davamını aparırıq, həm də ki, digər orada standart bir neçə cümlələr var ki, indi mən ora
sonra gələrəm. Standart bir neçə işlər var ki, məsələn, bu fazada aparılır. PA behandlingdən sonra çəkilən dişlər varsa, o dişləri biz həmin o for behandling fazasında aparacaq. Məsələn, ekstraksiyon deyil, nicht erhaltung für die Gezähne. Hansı ki, artıq saxlanıla bilməyən dişlərdirsə də, for behandling fazada biz o dişləri çəkəcəyik. Ondan sonra bizim PA behandlingda əvvəl, yəni Almanya'da standart bir göstəricilər var. Mən onu sizə göstərmək istəyirəm. Onu Pərviz doktorla danışdım, inşallah ola bilər ki, sonraki seminarlarımızda bu paradontal statusu mən ayrıcə bir kurs kimi eləyək və bunu izah edeyim sizə. Yəni ondan sonra bu protokolu siz də gündəlik həyatınızda belə tətbiq edə bilərsiniz xəstələrinizdə. Bu PA statusu, yəni bu klassifikasiyası ki, hansı ki biz bu klassifikasiyayla işləyirik, əsasən standart bizim burada önəmli rol oynayır imtihanda. Knox sümük əriməmiz ki, biz bir dişi, yəni paradontal statusunu yazarkən stadium və qrada necə ayırırıq? Yəni bu iki struktur üzərində bölünür. Stadium və grading. Yəni stadiyaları, mən indi onu dərin danışmayacağım sizə. Yenə deyirəm, uzun mövzudur. Yəni burada qısa deyim ki, diş sümük əriməsi, bağların, atasman bağların itirilməsi, diş əti ciblərinin dərinliyi və bu faktorlar bizim üçün 4 dənə stadiuma ayırırıq. Stadiya. Bu hansı stadiumdadsa da biz bu ölçülərinə görə ki, neçə milli dərinlikdə, nə qədər sümük içkisi var, bu faizlərinə görə biz bunu stadiya ayırırıq. Paradontal statusu grading isə 3 dənə əsas faktora görə. Bunlar hansılardır? Knochen indeksi var ki, abbau indeksi var ki, sümük itirilmə indeksi. Yaşına görə xəstə sümükdən neçə nə qədər miqdarda sümük itirilir. Bu sümük itkisinə görə, diabet xəstəliyinə görə və siqaret çəkib çəkməməyinə görə qatlara bölünür ki, A, B, C. Yəni bu da bizim qızıl standartımızdır ki, bu göstəricilər əsasında biz bu, özümüzdən çıxartmırıq ki bunu. Yəni bu şəkərin ölçüsü nə qədərdir? Və yaxud da ki, gündəlik siqaret nə qədər ondan az və ya ondan çox çəkir və yaxud da ki, Knochen Abbau indeksi yaşına görə sümük əriməsinin hesablanması var ki, sümük əriməsinin faizini yaşına bölüb biz neçə ölçü, hansı miqdar əldə edirsə, bu 0.25-dən kiçik, 0.25-1 arası və yaxud da ki, 1-dən böyük olan miqdara görə biz bunların qradını təyin edirik. Bu qrad və ya stadium niyə önəmlidir? Çünki biz şriftlik tayildə xəstəyə diaqnoz yazacaq. Və o diaqnoz hissəsində xəstənin həm protetik vəziyyətdə xəstə hansı diş itkisindən gəlibdir, həm minimum biz kinetik klassifikasiyasından bu qüsurları, diş qüsurunu qeyd eləməliyik ki, yəni bir tərəfli qüsurdu, iki tərəfli qüsurdu, lükə vəziyyətidir, yəni körpüyə yararlı vəziyyət yan dişlər isə də körpüyə yararlı vəziyyət frontal ön bölgə dişlərində. Mən daha sadə deyirəm ki, hər kəsə aydın olsun. Yəni bu Kennedy klassifikasiyasını diaqnozda yazırıq və paradontal statusa görə biz PA klassifikasiyasını, yeni klassifikasiyanı Avropanın qəbul elədi klassifikasiyanı biz stadium və qrada görə yazmalıyıq. O da çox sadə bir standartdır ki, qısa sürətli sizə izah eləməyə çalışdım. Ondan sonra bizim gəlir. Əsas mən bu qızıl standartla dəyərləndirdik ki, biz zaten biz orada ölçə bilmirik. Gözə yarı biz sümük itkisinə baxırıq ki, əgər xəstədə 15%-mi sümük itkisidir, 15-33%-mi və yaxud 33%-dən yuxarıdırmı? Sümük itkisinə baxırıq. Zaten PA statusda bu göstəricilərdən ən yüksəyi hansıdırsa da biz stadiumu ona görə dəyərləndiririk. Əgər bir xəstədə tutaq ki, sümük itkisi 15%-dən kiçikdir. Amma diş əti cibi dərinliyi 5 millidən yuxarıdırsa da, biz o zaman artıq sümük itkisinə görə deyil, diş əti cibi dərinliyinə görə stadiumu dəyərləndiririk. Yəni bu for behandlung hissədə biz xəstənin ümumi xəstənin ağız boşluğunun hazırlanması, çəkilən dişlər, endo, nə bilim, sonra PA behandlingdə biz ilk öncə PA behandlingdə necə eləyirik? Yəni, antiinfektoze terapiyi keçirdikdən sonra biz aparacağımız xəstədə keşlosene forgein. Yəni, ilk öncə diş əti ciblərinin adicə instrumenti aparırıq ki, yəni diş əti altı
subgingival diş taşlarının falan təmizlənməsi. Bu forbehandlung, preprotetika forbehandlung ayinsta aparılır. Sonra çəkilən dişlərdən əlavə biz, əgər xəstə çoxlu sayda diş itkisindən gəlibsə, biz ona müvəqqəti bir protez hazırlaya bilərik ki, biz Almanya'da buna intermis protezi deyirlər ki, müvəqqəti protezlə ağız boşluğuna ən azından çeynəmə funksiyasını və ümumi yəni dişləm yüksəkliyini edən bərpa olunmasını təmin edək. Bunları forbehandlung faza ayısında eləyirik. Ondan sonra ümumi müalicələrimiz getdikdən sonra ki, endofüllung terapiya, ekstraksiyonlar və PA behandlungun birinci fazası geschlossene Forgen, yəni qapalı diş əti altı infeksiyanın təmizlənməsi və ondan sonra bizim ümumi reavolasiyonumuz olur ki, ümumi behandlungumuzu bir də biz nəzarət eləməliyik və baxmalıyıq ki, müalicəmiz necə getdi. Ondan sonra preprotetika faza 2-da isə artıq cərrahi müdaxilələrimiz ən çox aparılır. Yəni siz də belə ayıra bilərsiniz ki, forbehandlung faza 1-da ümumi terapiyalarımız aparılır. Forbehandlung faza 2-də əsasən cərrahi müdaxilələrimiz aparılır. Bunu bu şəkildə ayırsaz sizə də rahat olar. Bu zaman biz əgər diş əti cibi dərinliklərinə baxırıq, 6 millidən yuxarı olan diş əti cibi dərinliklərində biz artıq offene forgen, yəni diş ətinin açılması və artıq açıq parodontal müalicə, yəni diş ətinin açılması və cərrahi müdaxilələrin aparılması, yəni biz ona CPT dediyimiz kirurgik parodontitis terapiya aparılır. Bunu aparırıq, ondan sonra implantat işlərimizi, implantat gərəkərsə implantat ferzorqungu və yaxud da ki sistoktomi, məsələn sonra dik boyu, dik boyunun uzadılması, kronen ferlengerung aparırıq və yaxud da ki lapen operasyonlar, hansı ki plastik cərrahiyyə, parodontal plastik cərrahiyyə dediyimiz, məsələn, diş ətində olan qüsurlar və yaxud da ki fistil, kif əhölədə yaranan, haymor boşluğunda yaranan iltihabla bağlı bu sonradan bizim plastik dekunklar, plastik örtük əməliyyatlarımızı eləyərkən bunların hamısı forbehandlung 2-də aparılır. Bu bütün ümumi müalicəmiz bitirdikdən sonra bizim protetik ferzorqung dediyimiz iki möglikayt yuxarı aşağı çənə üçün yazılmalıdır və bu möglikaytlar da həm kassa sisteminə görə, indi Almaniyada biraz fərqlidir o, sığorta sistemi tələb elədiyi protez işindən xəstənin öz arzusu uyğun olmaya bilər. Ona görə də burada bizim biraz Almaniyada işləməyimizin üstünlüyü onda yaranır ki, biz artıq Almaniyada işləyə-işləyə kassa sisteminin, sığorta sisteminin hansı vəziyyətdə, hansı protezləri qarşıladığını öyrənir ki, ümumiyyətlə xəstə nə qədər diş sayı itkisindən gəldikdə vəziyyətə görə dəyərləndirmək ki, buna çıxan protez olar, çıxmayan protez olar, bax bunları biz dəyərləndiririk. Ondan sonra da birinci möglik qayıtımız əsasən, birinci yuxarı və aşağı çənə protezimiz əsasən sığorta sisteminin qarşıladığı sadə bir protez olacaq. İkinci planımız isə xəstənin artıq öz arzusuna görə və xəstənin ödənişinə görə olan protez möglik qayıtımız olacaq. Yəni, bas imtihanımız bu strukturdan ibarətdir. Qısa lakonik desəm, amma indi orada müəyyən, hansı ki müəyyən nüanslar var ki, onları həm nəzəri hissədən biraz artırmağımız lazımdır, həm də ki praktik olaraq işləyərək Almaniyada bu sistemi öyrənərək əldə eləyəcəyimiz işlərdir, nəzəriyyələr və yaxud da ki praktik işlərdir ki, bunları ancaq işləyərək və nəzəriyyəmizi artıraraq öyrənə bilərik. Valla Şirifli Tail üçün biraz əslində tibbi baza olduqdan sonra mən Şirifli Tail üçün inanın ki, məsələn öz landımdan götürüm ki, yəni böyük bir zaman lazım deyil. Əgər həqiqətən də tibbi bazanız varsa, bir OPG befundu, bir OPG-ni oxuya bilirsinizsə, bölgələrdəki anomaliyaları görə bilirsiniz sürətli şəkildə və bunu yazmaq üçün standart 5 dənə cümlə lazımdır ki, o standart cümlələr də biz sizə yəni əzbərləmək üçün verəcəyik, yəni ondan narahat olmayın. Yəni burada baza çox önəmlidir. Amma indi xırda təbii ki yanaşmalar lazımdır. Bu baza təəssüf ki biraz azdır bizdə. Mən də gələndə onları bilmirdim ki, bu ümumi ağırlı məsələdir. Ümumi xəstənin ümumi anamnezi və o anamnezdə xəstəyə necə yanaşmağımız lazımdır. İndi mən məsələn onun da sizə mən hazırladığım bir standartı var əslində.
Bir tane onu ben tapa bilsem, ben size indi burada bir şey göstereceğim. Süratli şekilde. Hatta ekranım artık açılıb. Mesela ona göre ben yanaşıram ki, yani mühendim de aslında gələndə bura o kadar da bazada bu şeyler, sistemik xəstəliklər haqqında necə yanaşacaq bilmirdim. Mesela sistem faza dediğimiz mesela, ama bunu da ben size çok kısaldılmış şekilde materyal verə bilərəm. Bu yeterli olur. Çünkü biz 45 dakikada yerleştiririk bu kadar mevzunu. Ona göre bu kısa cümleler bize yeterli olur ki. Mesela sistemik fazada geldikte, xeste hipertoniyle geldikte biz kısa ne yazabilirik? Ben size 1, 2, 3, yani 4, 5, 6 tane cümleden ibarette. Hipertoni xestesi geldikte bizim onu sistemik fazada yazacağımız şriflikte cümleler. Veya ki angina pektorisinden gelip ne yapabiliriz? Bizim esas nezaret ilerlediğimiz mesele diş hekimi olarak lokal anestetik kumduk. Biz onun meng dediğimiz o miktarına, yani dozasına fikir vermeliyiz. Ne kadar karpul işletebiliriz ve hansı konsentrasiyaya. Ve stres fray behandluk, yani premedikasyon fon diazepam, mesela sakitleştiriciler istifade edebiliriz. Ve rüküş bırakın mitin behandelerden artsın. Yani aile hekimlerinden danışmağımız. Eləcə de diğer hastalıklar olsun, mesela insufisiyent olsun, yaşlılık olsun, fonksiyonda problem olsun, yani böbrek hastalığı, endokrinologische Erkrankungen, yani bu hansılar olabilir? Diabetes mellitus hastalığı, standart cümlelerdir. Yani 4-5 cümleni kesmeyecek cümlelerdir ki biz onları ezber şekilde ezberliyik, yani açığı deyim. Eləcə də osteonekroz olsun, yani antibiyotik abşirmunk bilirik ki osteonekrozda çok önemlidir ve onu yazmalıyıq ki, yani bir hasta bizde anamnezde eğer osteonekrozla gelipse sistemik fazada biz ona yazmalıyıq ki atraumatik işlemeliyik, antibiyotik abşirmunk yazmalıyıq, hansı dozada hansı antibiyotikler yazabilirik, eğer alergiyası varsa penisilin grupuna, o zaman alternatif ne yazabilirik veya uşaqlarda ve miktarını. Yani bu şekilde her şeyin standart bir məzmunu var ki, biz o şekilde yanaşmalıyıq imtihana. Əks təqdirde təbii ki, çətin olur. Yani bak, bu sistemik xəstəliklər bizə çətin Azərbaycandan gəldikdə, ama onu da biz bak, bu lakanik şekilde elimizde olan materiallarla yardımcı olmağa çalışırıq ki, həkimlerimiz sıxıntı olmasın. Başka doktoruna sualınız varsa mən cavablandırım. Özür istedim. Burada mesela Schmerz behandlung. Eğer bir imtihan için xeste eğer bize anamnezde, yani ağrı ile gelipse, kısa lakanik hansı sözleri, cümleleri yazabilirik. Bunların böyle kısa mən mündərizat dediğimiz, yani suzan menfasungunu çıxartmışam. Çünkü 45 dakika bizim başka yazacağımız büyük cümleler lazım değil. Bu mümkün değil. Ona göre ağırlı xəstə pulpitislə gəlibsə nə yaza bilərik, və yaxud da ki şişkinliklə gəlibsə, məsələn Schwellung, Röntgen, Druckluftmassen gəlibsə nə yaza bilərik? Yəni qısa biz, və yaxud da ki adi şişkinliklə gəlibsə, bu da bizdə biraz fərqli yanaşmadır. Şişkinliklə gəldə biz xəstəyə dərhal antibiotik yazırıq, yola salırıq. Yəni şişkinliklə gəlmiş bir xəstənin ən doğru müalicəsi onun İlk önce hemen şişkinlik bölgesinde kesiğin aparılması, drenaj olunmasıdır. Burada da biz mesela, eğer biz anamnezde, ağırlı hastada şişkinliğine gelipse, biz şiriflikte ayda kısa biz insizyon, entlasyon, drenaj, sonra yuyulma, hansı dermanı koyuruq, bitti. Bu şekilde kısa yazıp biz vəziyyətdən çıxa bilərik şiriflikte ayda için. Elize de diğer şeyleri. Müdrik etayda da hemen meseledir, yani orada da çok korkulası bir mövzu değil. Bilirsiniz, ümumiyyətlə stomatologiyada yani sayısız şekilde xəstəliklər yoxdur. Məsələn, mən şəxsən Mündrik tayı için hazırlaşanda müəyyən əlmə protokollar keçdi. Yani bizim lant için yeterince müəyyən protokollar var. Eləcə də artık demək olar, hər lant için var. Yani hər lant için düzdür. Bəli. Hakikaten yok. Ama indi 2019'dan müqayisədə indi 2023-cü ildir ve yeterince protokollar var. Yani protokolsuz oxumağı mən şəxsən mənə də çətin gələrdi.
Ona görə mən öz landımın protokollarını tapdım. O həkimdən, bu həkimdən, keçən dəfə də izah eləmişdim. Getdim imtahanın zalının qarşısında çıxan həkimlərdən soruşdum ki, səndən nə soruşdu? Hansı suallar soruşdu? Mən onları qeyd elədim. Gəldim evdə onları oxumağa başladım. Onun belə məzmununu özümdə çıxartmışam ki, bizim land üçün mündlik pürfunkda hansı protokollar var? Hansı ki, mən hazırlaşanda getdim, gördüm ki, pürferlər həmin sualları təkrar mənə soruşurlar. Bu ümumi stomatologiyada deyim sizə, məsələn, öz landımdan qısa, sadəcə mövzuların başlıqlarını deyəcəm. Bizdə ən çox soruşurlar füllunkları, yəni kompozitlər, adgeziblər, sonra fissur, Azərbaycanca germetizasiyası gedir də, fissurların germetizasiyası, fissur fersigel dediyimiz fissurların germetizasiyası, ondan sonra Einlage restorasyonlar dediyimiz, Einlage restorasyonlar dediğimiz inlay, onlay, overlay hakkında soruşurlar. Cerrahiyyədən absesləri, sinusitləri, kistaları, ondan sonra ekstraksiyon risklərdən, riziko pasiyentlərdən nə ola bilər? Bunları daha sonra osteoporoz xəstələrini məsələn soruşurlar ki, osteoporoz xəstəliyi haqqında. Daha sonra bəzən analgetiklər haqqında soruşurlar. Antiseptiklərdən soruşurlar. Bax, belə bu mövzular, yığcam mövzular var əlimdə ki, bunları da mən yığmışam. Və ya Kaufadan, Kifo ortopedi dediyimiz ortodontiyadan çox dərin yox, amma 2-3 dənə standartı, qızıl standartı var ki, məsələn, şeylər, məsələn, klas 1, klas 2 anomaliyalar nədir, ən azından onlar bir tanıtmayan aparatlar şeydə, ortodontiyada hansılardır. Bəli, bəli. Erkən müalicə nə zaman aparılır ortodontiyada, uşaqlarda, gec şpet behandluq nə zaman olur və necə aparılır. Qısa bu şeylər ki, onlar PA behandluqdan da dediyim kimi parodontal behandluq və ya parodontologiya ümumi çox geniş mövzudur. Amma bizim orada preferimiz professor idi, amma professor bizdən təkcə əsasən yeni klassifikasiyanı soruşurdu. Yəni dərin bir şey soruşmurdu. Düzdür, o da oxunası mövzudur. Yəni yeni klassifikasiya necə dəyərləndirilir, stadium grad nəyə görə əsaslandırılır, rekt liniyası nədir, bunu soruşurdu. Eləcə də praktik hissədə də ki, qısa yəni öhdəliklər var ki, fül şey, plomb eləyirsən, endo eləyirsən, diş yol qapaq hazırlayırsan bu şəkildə. Bir də ki, Teilkrone dediyimiz, Almanya'da daha çox istifadə elədiyimiz hissəvi qapaq dediyimiz Teilkrone'nin preparasiya qaydası. Bunu Phantom Kopf üzərində yondururlar bizə. Yəni, vəssalam, bir-iki dənə yenə nəzəri suallar soruşurlar və bundan da praktik hissədə bitir. Təcrübəsi olan həkim, yəni diş yonumu elətdirirlər, başqa bir şey yox. Biz də, mən 10 il təcrübəmə rağmen Phantom baş sifariş elədim. İşdə biraz yenə məşq elədim ki, həyəcan ola bilər, bir şey ola bilər. Yəni o Phantom başları sifariş eləyirsiniz praktik hissədə, sizin öncədən protokolunuz olur əlinizdə ki, hansı avqabələri, hansı tapşırıqları eləməlisiniz. O tapşırıqlar üzərində 14-cü dişi bir qapaq altına yonursunuz. Tutaq ki, 46-cı dişdə Teilkrone-ni necə yonmaq lazımdır onu öyrənirsiniz. 36-da plomb necə qoyulur onu eləyirsiniz. Bir də ön dişdə restorasiya klas 3, bəzən də 4, bax belə restorasiya necə aparılır, onu edirsiniz. Mən öz təcrübəmə deyə bilərəm ki, hazırda məsələn yenə Bayern landı da çətin deyil, bizim land da rahatdır, hələ ki rahatdır, Rheinland Pfalz, bizim land rahatdır. Daha sonra sizə valla o biri landlardan məlumatım yoxdur. Baden-Württemberg'də indi çinari doktor verib orada imtihanı. Nə çətindir, nə belə asandır, orta səviyyədədir. Hə, biraz olsa. Şriftlik çətin idi, hə, indi bilmirəm necədir. Çətindir yəni. Mündlik çox rahatdır, çox-çox, yəni mündlik. Mündlik orta səviyyədədir, praktik isə yenə rahatdır. Bizdə də biraz mündlik, Baden-Württemberg'dən biraz çətin sayaram. Hə. Yox, bizdə çox rahatdır. Amma şriftlik bizdə rahat keçir. Şriftlik epifor. Ki, mən biraz deyə bilərəm ki, marağı olan, həqiqətən də bu yolda addım atan həkim yoldaşlarımıza biz ümumi bu qrup olaraq
dəstək olmağa hər zaman hazırıq. Ona görə də mən həm materialı paylaşa bilərik, həm də sizə maraqlı olsa hər mövzunu ayrı-ayrılıqda müzakirə edə bilərik. Yenə deyirəm, Rötgenovşə Befundu qısa dedin. Amma bir dərsimizi ayırarıq ki, biz Rötgenovşə Befundu standart sözlərindən indi açdım sizin üçün. Baxın, məsələn, standart bir şey deyirəm mən indi sizə. Burada məndə də standart sözlər var. Yazılıb ki, auf dem OPG zeigt sich folgendes. Yəni, bu, inanın ki, bax, bu cümlələr sizin bir şrift prüfung üçün yazacağınız, imtihanda yazacağınız sözlər yetərlidir. Bax, bu bir listədir. Kim öyle haqqında, məsələn, bir diş yazıb da, in regio vertikale knochen abbau. Yəni, 11-ci dişdə, bəli. İstədim demək ki, məsələn, belə bir fayl da, belə bir fayl da, məsələn, müzakirə edə bilərik gələcəkdə, məsələn, burada nədən başlamaq lazımdır? Özüm yazmışdım, əlavə, məsələn, siz də yaza bilərsiniz, qrupa atıb kim istəsə özü yazıb, sonra hamımız bir yerdə müzakirə də edə bilərik, faylları, bir fayl da olar, bir neçə